gerek kişi doğulaydım bu dünyaya. Kurban olum size. Böyle olmaz. Danışa bilmirəm de. Sevinç Hanım. Sen yerlerin yerindedir. Ben şeker adamım. Niye bunun adamım? Bana biri geldi burada. Sizi istendirir, mənə de istendirir. Ben sizin gibi əslim, rahat adam görürüm. Sevinç Hanım, canlı yayım gedir. Bir dəqiqə. Mənim sözüm İlham Əliyevədir. Yoldaş prezidentimiz, qurban olaraq sizə. Gəlin bizi qutarın bu vicdansız məmurlarımızın, şirkətlərimizin əlindən. Biz yığılmışıq, bura yox, bura yığılmışıq. Bəs siday. Sən bu geç gədala. Sevinç xanım, nazirlər kabinetinin qarşısında getdilər, qabula getdilər. Yastığı qoydular başımıza, göndərlər ki, gedin siz heç nəyə, qol çəkməmişsə oturun evinizdə. Orada dedilər ki, layihə təsdiq olunmayıb, gedin oturun evinizdə. Nə olsun, bunlar öz işlərindədir. Bizi mən heç nazirlərə də inanmıram. Heç bilinmirəm, hərisi bir ton pul verib giriblər o vəzifəyə. Vəzifədə oturanlar heç biri pulsuz oturmayıb burada. Heç biri. Bunu hamı, bütün Azərbaycan bilir. Bütün dünya bilir ki, uşa rüşvət baş alıb gedir Azərbaycanda. A, biri söyləyə, nəfsimizi yığışdırın da, nə olub bəyəm? Pul bəyəm belə əziz şeydir. Bunların arvatları, uşaqları baxmır ki, bunların analarına, atalarına nə qədər sözlər deyilir. Bəs durun da, da, nə istəyirsiniz? Mənim 5 manatım artıq olanda, uşa qalıram kiməsə paylayayım, kiməsə verim ki, bəlkə kiməsə yoxudur, bunun yoxudur, bunun yoxudur. A, vicdansız olmayın, hər şey puldur. Pulsun ki, mən bilirəm, biz hamımız öləcəyik, hamımızın axırımız oradır. Qurana and olsun, mənə bir dənə bir şey də olsa, əlim o dünyada da olan yaxasında olacaq. Bak, bərəkədə and olsun. Ay, onlar o dünya bilirlər. Düz deyirsən, bilməsələr heç o dünya da bilmirlər. Heç o dünya da onları qəbul eləyəcək. Onlar səndən maraqlandır, onlara cil maraqlandır. Allah onların gözlərini... Kimin sözü var? Canlı yayın gedir. Kimin sözü var, buyursun. Göz doyur. Valla, heç söz sömürük, ay kızım. Bunları göz deyə, aç gözdürlər bunlar. Aç gözdürlər, cəhənnəmin gözlərini Allah qoyur. Neyə gəlir? Çəkün, çəkün başını. Çəkün. Haa, sabah xeyir. Qafəli. Şirkətin sahibi Rafael müəllim dedikləri budur. Bayaq dedim, ne oğlanı getdi, xəbər verdi, ona gəldi keçdi. 99-999. Görmüşsən, necə xodla keçdi. O günü bax, maşında sunmuşsan, adı bizim kumumuzu təhlidlərdir. Bak, gördünüz də, o Rafaildi bizim övümüz buranı alanı. Bir anda maşını idi. Ne yaxşı bizim pulumuzu verə bilməsə, o baxalı maşında tutmuşsan sən. Mən kəsim adamı ərimə də tapmıram. Bir dənə vəsibət tanmıram ki, burdan gedəndə bir yerə gedim ki, ola-sola. Maşınızı qas verəm, qapıma gəlir. Ay, imansız, nə ola gəlib bizə aparan burdan köçürdəndə pul verəndə? Yoxsa biz də yazıqıq da, elə maşında gezirsən sən, bahalı maşında. Sən insafın yoxdur. Valla, mən heç nə demirəm. Allah onlara bəla versin, bizə pul verməyən yerdə. Biz heç nə istəmirik. İnsanların öz evidir, hə? İnsanların öz evidir. Gəlib, məsələn, mənə deyir ki, çıx evdən, mən sizə ev verəcəm. Mən də deyirəm ki, mən bina evi istəmirəm. Yəni, bu mənim haqqım var. Mən bina evi istəmirəm. Mənə deyir ki, mən sənə ev verəcəm. Satarsan, istədiyin evi alarsan, mən ev satarım. Mən belə öz evim var, öz evim istəyirəm. Öz evimi alırsan, nə sənə satan, mən niyə mən şirkətdə sənə ev verəsən, mən onu satan. Mənə dediyi söz bu, ki, mən sənə ev verəcəm, evi satarsan, istədiyin evi alarsan. O havaqda olacaq necə, satacam nə qədər edəcəyim. Gəlir 3 aydan sonra deyir. Heç kəs razı olmadığı halda hasara alıb, plakatlar da yapışdırıb. Bu olmaz axı, yəni ki, heç kəsi mən saymıram. Elə bir şey. Allah onu ilə olsun. Belə gəlib keçmək, belə gəlib keçmək, belə dar yoldan, belə sürətlə bu maşında keçmək. Yox, mənə sürətlə saymaq. Bu attım maşının altına. Ona cavab verəcəksən. Deyir, pulum yoxdur. Pul söhbəti eləmir. Pulum yoxdur, sən bura necə gedirlər? Deyir, kəndi üçün pulum var. Amma cəmaata verməyə pulum yoxdur. Mən sən cəmaata verməyə pulum yoxdur. Cəmaata nağır yapılır, sən yazdığını öv versin. Mən cəmaata verməyə pulum yoxdur. Ya ev yapılır. Ya ev nağdı, kirə pul versin. Kirə getmək yoxdur. Mən getmək istəyirəm. Heç getmək. Hörmətli prezidentim, hörmətli Mehriban xanım, xahiş edirəm, sizə üst tuturam. Cəmaatın əxliyirlər, cəmaatı təhqir edirlər. Şəxsi mülkümdən məni zorla çıxardırlar. Xahiş edirəm sizdən, bacım, qurban olun. Dediklərimizi hamısını qəlir. Sənə qurban olun. Kesməyin, bana mən nələr dağıtıq. Dəyərli izləyicilər, hal-hazırda kubika deyilən sahədir.
Kumurta sakinlerin evi sökülür. Lakin hakları dediklerine göre verilmir. Onun için itirazlarını bildirirler. Hanımlar, buradan hara gidirsiniz? Ofisin kabağına geldim ki. Həmin el şirkətinin qarşısına, ofisinə. Gördünüz də o bizim yanımızdan necə keçdi maşından, nə salamsız, nə kəlamsız. Özlərini nə sayırlar, kimdilər axı bunlar? Kimin getirmələridir? Niyə verməlidir? Evimizi ala bilir, salam verə bilir. Salam verə bilir. Salam verə bilir. Salam verə bilir. Salam əleyküm. Hanım, sizin de plana düşüb? Biraz yüksəkdən danışın xahiş edirəm. Yüksəkdən danışın. Çağırın gəlsin. Şirkətin sahibinin maaşını budur. Dəvət edin də. Salam əleyküm. Qapısını bağlamayın. Sakinlərin etirazı var. Rafay müəllim çıxıb açıqlama verə bilərmi? Siz açıqlama aldınız. Mümkünsə Rafael müəllimi çağırın da, qapını nəyə bağlayırsınız? Ne bu maşınıdır, geçey maşını. Sabada bir başka maşınla gəlir. Bizim pulumuzu versin, maşının onu nə edir? İşçilər qapını bağladılar, Rafael müəllim də girdi içəri. İcra başı Elşad müəllim bir də o Rəşid Ağayev. Haradı o baş icra hakimiyyəti. Bunların başında duran onlardır Elşad. Qoca demirlər, yaşlı demirlər, xəstə demirlər. Xahiş edirəm. Bəli. Oğlum rakdır. Bir dua elə də nə? Dinən ki el cemaati incitmə də. Cemaati incitmə. Millet karşılaştı, hamısı sizin evinde. Daha bu ne bağlıysan ki? Sen maaş gelip alışverişini çıkart da. Nerede, buraya da nerede ev? Kime gitmek yoktu. Rafael Meryem, bir de açık bari, ben onunla. Biz razı olsak, çıkart gidelim evimize. Kaldaki mehkemeyi yani, mehkemenin tadı çatı vermem, şahsımın içine gerek kanun koyar. Hazırlıydı, haradı bura. Sözümüzü diye de başçıdır. Necə mənim baş versinler? Bura benim dede baba bahçamdır. Bildin ne var? İnsan evlere alırsa gelin siz yanmışsın sen git aşağıda yanmalısın. Bura bizim vətəndaşların istədiyi odur ki, pulumuzu versin biz çıxaq. Hər əvər pulumuzu çıxaq gedirsən, sağ salamız bizi salamız. Niyə telefonu təfirlərsən? Kimə verim telefonunu? Xeyr ola. 800 manata telefon almışam. Kimə verim götürsünlər aparsınlar. Göstərəş oldu da xanım, biz eşitsiyik. Telefonla olandı, biz çəkmirik. Xahiş edirəm.
Bizi məhkəmindən qorxudurlar. Şəxsi mülkündən qorxudur. Məhkəmənin təzat çatılır. Şəxsi mülkümə gəlmə qiymət var çıxarsın. Biz onun yanına gələndə deyirik ki... Daha da yaxşı açıqlama görsün. Gör neçə yüz adamlar bax öldürdən. Yaxşı gedəyim. Telefonu yana qoyun. 5 dəfə ona qədər. Yalnız sakin. Gəlirlər həyətə deyək ki, bura qoçaq. Hələ nə tarsa getmədən, evimiz hələ... Məgər sizə jurnalistlərdən gələn olmuyor? Gələn olub axı. Qoyun telefonlar gələn. Hadi gəlin, hadi, Nərə. Gəlin. Başqa kanalları dəvət edirsiniz içəri, açıqlama verirsiniz. Təzə evlər qalır, köhnə evləri, sökük evləri göstərirsiniz. Xahiş edirəm xanım, bizim həyətə gəlir 24. Gəlirlər, deyək ki, bura qol çək. Deyirəm, niyə çəkim ki, mən sizə ev satmamışam, elə müqavilə bağlamamışam. Siz niyə qadınları, qocalar, yaşları alladırsınız? Baxır, gülür, gülə-gülə də çıxırlar, deyir, yaxşı edir. Kimə deyəkdərdir? Hörmətli prezidentimizə, hörmətli mətbəqlarıma xahiş edirik, bizə kömək eləsin. Bizi bu məmurlardan canımızı qutarsın, Elşaddan, Rəşid Ağayevdən, bunlardan bizim canımızı qutarsın. İllər evlər avariyyəndir, amma remontsuz evlər avariyyəndir olan yox. Şirkətin başı son nəfər, 10 nəfər girsin də içəri. Birimə. Gəl də biriniz qalın. Rəşad gəl, Mirzə. 10 nəfər deyə dəvət olunur içəri. Telefonların qoysunlar ki. Mən də girim də içəri. Keç, gəldim. Şey yox, bu da. 5 nəfər, 5 nəfər. Mən qocaq. 5 nəfər. Olmaz, olmaz. Daha müstəqil girsin, 5 nəfər mənim var. Sus girsin. Mən nə girim, mən ondan danışmışam. Demişəm ki, mən çıxmıram. Qoymur. Telefonlar da qoymur içəri. Eybi yox. Eybi yox, ən az o 5 nəfər qəbul eləsin. Bir işi var, nə verir ki? Çekiliş gelin. İdane çekiliş gelin. Çekiliş gelin. Koymur da, koymur. Onlar da telefonu aldı. Biz Xəzər televizyası olsak kabul ediyoruz. Sağ ol. Biz iştimai kulüm kabul ediyoruz. Sağ ol. Deyirəm ki, başka televizyaları içeri bırakırsınız, açıklama verirsiniz. Biz neye bırakırsınız? Hazır evlat. Kanallara bakmanın sesini kanalı. Ne olsa? Bizim kanallara. Burada gelen, her jurnalist gelir burada da çekir. Biz hər şeyi dəqiq, qərəzsiz olduğu kimi canlı yayın veririk. Siz indi çərdək qabul otağına girənlər xoş xəbərlə çıxmağına inanırsınızmı? Yox, yenə də məhəllədəcək. O deyir ki, mənə dediyi sözü deyirəm. Mənə deyib ki, burdan çıx, mən sənə, mən deyirəm ev istəyir, pul istəyirəm, ev istəmirəm, hündür mərtəbəli ev istəmirəm, mən pul istəyirəm. Deyir, mən sənə ev verəcəm, gedib satarsan, istədiyin yerdə alarsan, mən ev satanım. Elə öz evim var da. Öz evim var, evimin pulum verəcəm. Ücə evlər alınmır, cəmat kredit üçün verir. Mən durub bu üçün ev satacaq. Sevinç xanım, siz nə qəbul keçmədiniz? Mən özümə söyüş qoymuşam sənin qurbanım. Mən Bakılıyam, mən şəhər qızıyam, mən kişi qızıyam. Mən kişiyəm özüm. O belə ki kişilərdən əlavə. Mən demişəm mən oraya getmirəm. Özü gələcək katmini ki mənim müəllimin maşını o qədər parıldır ki. Gəlmə bax ay bacı. Şirəyə çəkli şöyləyəm. Şahlıqdan gözüm açandan maşın görmüşəm. Onu ancaq görməyənlər olacaq. Böyük şey ola bilər. O Novastroykadır. Bu maşınlardır. Bunlar hamısı boş-boş şeylərdir. Əsas can sağlığımız Allaha qurban olub. Bir də ruzu bərəkətimizi Allah versin. Amin. Bu kimdir ki? Bu Rafael heç kimdir. Mənim ona yazdım gəl Quran haqqı. Bərəkətə and olsun. Onun anasına baxıb fikirləşirəm ki, bunun anası baxmır, demir ki, ay oğul, özünü yığışdır, xalqı bu da zülm eləmə. İnanırsan səhər açılandan axşamacan qarğışdır. Səhər açılandan nəyə axşamacan? Bu qarğışı Allah Taala bir qarğa da öyrəyə vurub göz çıxartsın. Quranı and olsun, çıxardacaq bunların dalından belə necə lazımdır. Bu qədər millətə zülüm eləmək olmaz. Xalqı bu qədər əzilmək, onsuz da əzilmişik, onsuz da əzirsiniz bizi. Papisakumu əzirsiniz bizi. Papisakumu. Bu dərəcədə bizə zülüm eləmək olmaz. Quranı andırsın, Allah axırda dil açacaq bunları, utacaq bunları. Bunlar Əzrailı yaddan çıxardıblar, nədir mən başlaşmayam, bunlar ölümü yaddan çıxardıblar. Bunlar görmürlər, o şəhidlərimizin qanı bunların başından tökülsün. Allah onlara rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Nə qədər qazi öldürdü özünü, intihar elədi. Siz məmurlar utanmırsınız. Hər eviz iki dənə qazi götürüb həm malicəsini eləsələr. Malicəsini, hər şeyini, evini, eşiyini düzəldə bilməzsiniz. Bu qədər siz bir qiriyyət oldunuz. Qiriyyətsizsiniz, vicdansızsınız. Siz məmurlarının şərəfi yoxdur. Başa düşürsünüz, o qazilərin şatına oturmuşsunuz, o stullarda.
Biz de hemçinin onların şartında yaşayırıq. Ama indi onları saymırsınız. Sakit ol, sakit ol şekerim var. Rafa'ya da gidersin. Bak Arif Madem, bir neçə nəfər şəxsi qəbul elədilər. Çəkiliş qoymadılar, icazə vermədilər içəri ki, olmaz. Və içəri girən vətəndaşlarını da telefonun əlindən aldılar ki, telefondan olmaz. Siz indi ümid eləyirsiniz ki, oradan xoş xəbərdən gələcəklər. Birinci, ümid eləmirəm. Bu birinci, heç nə boş söhbətdir. Girəcəklər, çıxacaqlar. İkinci, mən bir dənə şey mənim üçün maraqlı. Siz bu mətbuat işçisisiniz. Harada yazılıb ki, hansısa şirkət, bilmirəm heç nə şirkət deyirlər. Bilirsiniz, nə olsun, heç şirkət deyil. O qədər şirkətlər var, Azərbaycanda milyonlarla şirkətlər var. Hansı bir şirkətin müdürünün yanına telefonla ya müxbir girə bilməz? Nə deməkdir? Necə olur? Space yox, hansıydı? Xəzər TV, sonra Real TV girir ora, çəkiliş aparır, müsahibə verir ona. Siz gəlmişsiniz, sizə müsahibə vermir. Nə üçün? Çünki bilir ki, siz obyektiv mövqeyi göstərəcəksiniz. Amma onun o dəvət edildiyi kanal, nəsə hansısa bir maraqlar nəticəsində gəlib ora, ona görə də Belənçinə dəvət edir, onlardan müsahibə alır. Xanım, buyur. Sonra mən bunu demək istəyərdim buyur. Ki, bu şirkətin arxa tərəfində yanan görünməz, icebergin görünməz tərəfi, biz müsəlmanıq, hamımız Allah bəndəsiyik. Babamın şəhid evidir. Elnarayan atası şəhiddir. Hara bir dənə kömasını tapıb, başını soxub, daha önce qanunla danışmaqdan yoruldu, qanun bizə cavab vermir. Heç olmasa bir halallığı düşünün ki, bu insanların axırıncı evləridir. Balam, istəmirlər də bu Novosturkanın otaqlarına gedmir. Verin pulumuzu da. Qiyməti de dedik sizə ki, biləsiniz ki, bizdə fantastik qiymət zadı yoxdur. Halallıq eləsinlər bizimlə də. Bəndən haqqını bu qədər taftalamaq olmaz. Göydən Allah baxır bizə. Bir balaca insafla davransınlar da. Bu qədər qadınlar qalıb istinin altında burada. Gecələr yata bilmirlər, qorxurlar, həyəcan keçirdilər. İnsanın nə vaxtı da siz qeydinə qalacaqsınız? Ay məmurlar, kimi gözləyirsiniz? Nə olmalıdır ki? Allah eləməsin. Göydən daşsaq yaxsın gərək ki, siz bir hərəkətə gələsiniz. Biz də hüququmuzun, necə deyərlər, bir tərəfini düşmüşük, ortağa düşmüşük ki, abalam biz ev satmırdıq. Gəlmişsiniz ki, balam ver növbizi biz ev tikirik. Mənim evimin üstündə sən 16 ya 12 mərtəbə tikəcəksən, əcəb eləcəksən, Allah köməyin olsun. Mənim üstümdə 16 mərtəbə tikirsən, sən bir mərtəbənin pulunu ver mənə, mən çıxım gedim də.